Bizim öz yolumuz var, bizim öz amalımız var ve bu amal etrafında bütün Azerbaycan halkı birleşip ve bütün Azerbaycan halkı hemrelik ve temperverlik gösterir. Bugün işgaldan azat edilmiş torpaqlarda Azerbaycan bayrağı dalgalanır. Heç bir təzik mənim iradəmə təsir edə bilməz. Bizim işimiz haqq işidir. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı, Qarabağ Azərbaycandır.